kök hüceyrə müalicəsindən Azərbaycanda ilk dəfə andrologiyada tətbiqi Buta Klinikin rəhbəri Fraza təhsilli uzman uroloq-androloq Araz Bayramov tərəfindən həyata keçirilib. İlk növbədə onu qeyd etmək istəyirəm ki, bir neçə gün öncə biz rəhbəri olduğum Buta Klinikdə androloji problemdən əziyyət çəkən xəstəni əməliyyat aldıq. Xəstəmizdə eyni zamanda 3 müxtəlif androloji problemlər var idi. Peyroni xəstəliyi, cinsi zəiflik və estetik androloji problemləri idi ki, biz eyni anda kombinə olmuş əməliyyatı həyata keçirdik. Dünya üçün də bu bir ilk idi və biz bu sınağı uğurla bacardıq. Həmin xəstə problemlərindən xilas olub və artıq normal həyata qayıdıb. Nəzərinizə çatdırmaq istərdim ki, 2009-2010-cu illərdə dövlət proqramı məzunu olaraq Parisdə Master de Recherche kök hüceyrənin tətbiqi üzrə master elmi dərəcəsini qazanmışam və qazandığımız təcrübələr əsasında Buta Klinikdə kök hüceyrə laboratoriyasını qurmuşuq. Androloji problemlərdən əziyyət çəkən pasiyentlər Buta Klinikə müraciət edə bilərsiniz.